Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Moskva Ukraynadan silahı yerə qoymağı tələb edib, buna görə də Rusiya ilə danışıqlardan imtina etdi. Big Az Axar Az istinadən xəbər verir ki, bunu Ukrayna Prezidentinin mətbuat katibi Sergey Nikiforov deyib. Hörmətli həmkarlar, biz də Rusiya nümayəndə heyətinin danışıqlar üçün Qomi ilə gəldiyi barədə açıqlamalar eşitmişik. Deməliyəm ki, Ukrayna nümayəndələri orada olmayacaq. Bu format həqiqətən də müzakirə olunub. Amma son anda Rusiya tərəfin Ukrayna ordusundan silahı yerə qoymağı tələb edib, Nikiforov bildirib.